Son zamanlar həbs edilən jurnalistlərin cinayət işi ilə bağlı indiyədək rast gəlinməyən presedent yaşanır. Bu həbsdə olan media nümayəndələrinin ailə üzvlərinin və yaşlı valideynlərinin pensiya kartına həbs qoyulması ilə bağlıdır. Söhbət jurnalistlər Sevinc Vaqifqızı Ülvi Quliyev və Əziz Orucovdan gedir. İstintaqın bu barədə qaldırdığı vəsadətləri isə məhkəmələr tərəfindən qanuni əsasda olmadan təmin edilir. Hüquqi dövlətdə məsuliyyətin fərdiliyinin prinsipi üzərindən dayanılmasını nəzərə alsaq, o zaman baş verənlərin bir izahı olmalıdır. Dövlət Sosial Müdafiə Fondunun sözçüsü Rəşad Mehdili Günün Səsi İnfonun mövzu ilə bağlı verdiyi sualı yarımçıq cavablandırmaqla kifayətlənib. Dövlət Sosial Müdafiə Fondu tərəfindən söz gedən şəxslərin Pensiya kartlarına bloklama və ya məhdudiyyət proseduru tətbiq etdirməyib. Qeyd edilən məsələ ilə bağlı müvafiq banka müraciət olunması tövsiyə olunur deyə DSNF sözçüsü məhdudiyyətin qanuni olub-olmamasını şərh etməyib.